Dünyadan köçənlərin ruhlarına, qalanların səlamətçiliklərinə səlavat zikr. Allahümmə salli ala Muhammed və ali. Zamanə imamı, ağamız İmam-ı Zaman əleyhissalamın zuhurunun təcillinə, bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü səlavat zikr. Allahümmə salli ala Muhammed. Qəlbimizdən kinin, küdurətin, nifrətin, nifaqın aradan gedərək sevgi, məhəbbət, şəfqət, məvəddətlə əvəz olmasından ötürü səlavat zikr edirik. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi şrah li sadri ve yessir li emri vahlul uqdeten min lisani yefqahu qawli. قال الحكيم في محكم كتابه الكريم: أعوذ بالله من الشيطان اللعين الرجيم، واعتصموا بحبل الله جميعا ولا تفرقوا. صدق الله العلي العظيم. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böyüklərimə, əzizlərimə, Seyid Peyğəmbər nəslinin nümayəndələrinə, aramızda olan alim-i Rəbbani qardaşlarıma, tələbə yoldaşlarıma və bizi canlı vasitəsilə istər ölkə daxilində, istər ölkə hüdudlarından kənarda izləyən hər kəsi salamlayıram. Allahdan etdiyimiz duaların qəbul, qıldığımız namazların və Rəbbimizə əl açaraq etdiyimiz duaları qəbul etməsini diləyirəm.